Tərtərin Poladlı kəndində qətl törədilib. 1990-cı il təvəllüdlü Hafizə Rızayeva yaşadığı evdə bıçaqlanaraq öldürülüb. Hadisəni törətməkdə şübhəli bilinən Hafizə Rızayevanın qaynatası 1957-ci il təvəllüdlü Şəhriyar Hüseynov polis əməkdaşları tərəfindən saxlanılaraq istintaqa təhvil verilib. Faktla bağlı Tərtər rayon prokurorluğunda araşdırma aparılır. Abşeron rayonunda kürəkənini qəsdən öldürməkdə təqsirləndirilən Tayır Tayırovun cinayət işi üzrə məhkəmənin yekun prosesi keçirilib. Bugün Sumqayıt Ağır Cinayətlər Məhkəməsində hakim Nahid Mirzəyevin sədrliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Tayır Tayırov 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. Dövlət ittihamçısı onun 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilməsini istəmişdi. Qeyd edək ki, Abşeron rayon prokurorluğunun yaydığı məlumata görə ötən il yanvarın 18 saat 14 radələrində 1989-cu il təvəllüdlü Elvin Ələkbərovun Saray qəsəbəsi ərazisində öldürülməsi barədə rayon prokurorluğuna məlumat daxil olub. Aparılan araşdırmalar zamanı onun qaynatası 1975-ci il təvəllüdlü Tayır Tayırovun aralarında yaranmış mübahisə zamanı qohumu Elvin Ələkbərova bıçaqla xəsarət yetirərək qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlayıb. Tayır Tayırov könüllü olaraq istintaqa təslim olub və iş üzrə şübhəli şəxs qismində tutulub. Şəki Ağır Cinayətlər Məhkəməsində sosial şəbəkələrdə qadınları şantaj edərək onlardan pul tələb etməkdə təqsirləndirilən ad və soyad şərti olmaqla Nahid Mirzəyevin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Prosesdə təqsirləndirilən şəxsə hökm oxunub. Məhkəmənin hökmü ilə Nahid Mirzəyev 5 il 6 ay azadlıqdan məhrum edilib. İttihama görə Sabirabad rayon sakini olan Nahid Instagram sosial şəbəkəsi vasitəsilə xanımlarla tanış olur, daha sonra onlardan borc pul istəyirmiş. Nahid ona pul verməyən xanımların şəkillərini saytlarda yayacağını bildirərək onlara hədə-qorxu gəlir. Bu üsulla o 3 xanımı şantaj edib onlardan mütəmadi olaraq pul alıb. Qadınlardan birinin şikayəti əsasında keçirilən əməliyyat axtarış tədbirləri nəticəsində Nahid saxlanılıb və onun barəsində cinayət işi başlanılıb. Cinayət işi məhkəməyə göndərilib.